Salam, hörmətli tamaşaçılarımız. Press Club'da siyaset verilişi efirdədir. Bugün bizim studiyamızın qonağı, hər birinizin yaxşı tanıdığı Vətəndaş və İnkişaf Partiyasının sədri hörmətli Əli Əliyevdir. Əli müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. Çox təşəkkür edirik ki, studiyamıza təşrif buyurmuşsunuz, dəvətimizi qəbul edib, zəhmət çəkib gəlmişsiniz. Sağ olun, dəvət edəyiniz. Minnətdarı, xoşdur. Əli müəllim, istəyir yerə birinci sual olaraq, təbii ki, bugün gözlər Moskvaya dikilibdir, Kremlə. Orada demək olar ki, Rusiya mətbuatına yazdığına görə yarım məxfi bir görüş keçirilir. Azərbaycan, Rusiya və Ermənistan dövlət başçıları arasında. Bu görüşdən gözləntilər, bu barədə fikirlərinizi zəhmət olmasa bölüşərdiniz. Düzü, mən bu görüşdən müsbət heçini gözləmirəm. Müsbət heçini gözləmirəm, çünki bu görüş 10 noyabr sazişinin davamıdır. 10 noyabr sazişi isə Azərbaycan dövlətinin əlindən qələbəni alan bir hüquqi sənəddir. Mən hesab edirəm ki, həmin sazişin məntiqi nəticəsi olaraq biz 60 gün ərzində Rusiyanın dırnaq arasında sülh məramlı missiyasının mənfi nəticələrini görməkdir və məli gəlir ki, bundan sonraki mərhələdə də görəcəklərimiz hələ qabaqdadır mövqe ilə hadisələri müşahidə edəcək. Rusiya bir tərəfli qaydada müqavilədə nəzərdə tutulan şərtləri pozmaqda davam edir. Yəni, həm ora gətirilmiş qoşun sayı, həm müqavilənin 4-cü bəndinin pozulması, yəni erməni silahlı qüvvələrinin hələ də bizim işğal olunmuş ərazilərdə qalması, nəinki qalması, hətta bir sıra hallarda bu qoşunların himayəsi altında erməni tərəfinin Azərbaycana doğru hərəkət etməsi, ərazilərimizə sızması, təxribat törətməsi, vətəndaşlarımıza hücum etməsi, əskərlərimizi şəhid etməsi hallarını müşahidə etmişik. 47 min erməni daşıyıb gətiriblər Ermənistandan. Kim gəldiyi bilinmir, hansı məqsədlə gəldiyi bilinmir. Onların o ərazilərə aidiyyətinin olub-olmadığı yenə də Azərbaycan tərəfindən məlum deyil. Rusiya orada geniş miqyaslı humanitar məqsəddi işlər həyata keçirir, məktəblər açır, Azərbaycan dilini orada rəsmən ləğv eləyir. Terrorçu rejimin atributları küçələrdən asılır. Laçın dəhlizinə Azərbaycan nəqliyyat vasitələrinin bizim bayrağımızla daxil olmasının qarşısı alınır. Bayraqlar götürülür maşının üzərindən. Və bu kimi çox qəribə görünən bizə hadisələrə şahidlik edirik. Bu hamısı 10 noyabr sazişinin nəticələridir. Və mən hesab edirəm ki, bu nəticələr 2 ayda Azərbaycanı kifayət qədər qeyzləndirməli idi, qeyzləndirib də ictimaiyyətimiz əslində. Hökumət susqun yanaşsa da məsələyə, amma cəmiyyətimiz oyaqdır, cəmiyyətimiz bu məsələlərdə müəyyən işlərə aydınlıq istəyir. Ona görə də mən bu sazişin əleyhdarı kimi Azərbaycan ərazisində rus qoşunlarını, işğalçı qoşunlar kimi qiymətləndirən, orada gəzən ermənilərin əksəriyyətini terrorçu hesab eləyən tərəfəm. Ona görə də bu sazişdən əslində mən heç nə gözləmirəm. Nəyinsə bizim maraqlarımıza uyğun olacağını fikirləşmirəm də, o qənaətdə də deyiləm. Faktik olaraq Rusiya-Azərbaycan ərazilərində hərbi baza yaratmaq istəyir. Bu hərbi bazanın mahiyyəti Ukraynadakı, Gürcüstandakı, Moldovadakı bazalardan heç nə ilə fərqlənməyəcək. Bu işğalçı dövlətin Azərbaycanın suveren ərazilərində xalqın iradəsinə və dövlət institutlarının iradəsinə zidd olaraq fəaliyyət göstərir. Bu qoşunların Azərbaycana gəlməsinə bircə prezident razılıq verib, lakin burada nə xalqın referendumdan ifadə olunmuş mövqeyi var, nə də parlamentin bir mövqeyinə şahid deyilir. Ona görə də burada yəqin ki, problemlərin dərinləşməsinə şahid deyiləcək. O görüşlərin hansı atmosferdə keçib-keçməməsindən asılı olmayaraq, mən orada iki müttəfiq tərəfin Azərbaycanın maraqlarına uyğun olan nəticələrə gəlib çıxmasını sadəcə olaraq gözləmirəm. Orada Azərbaycan maraqlarını yalnız Prezident Əliyev müdafiə edəcək. Onun da tək başına bizim milli maraqlarımızı qoruyacaq, ifadə edəcək mövqələri qarşı tərəflərin qəbul edəcək qənaətində deyiləm. Yaxşı olardı ki, Azərbaycan bu proseslərdə Türkiyənin iştirakına nail ola biləydi. Qüvvələr 2-nin 1-ə deyil, 2-nin 2-yə olardı. Çünki bu illər ərzində
SSRİ dağıldıqdan sonra Ermənistan daim Rusiyanın arxasında gizlənib, Rusiyanın himayesindən istifadə edib. Bu vaxta qədər işğal olmuş torpaqlarımız da Rusiyanın əlindən işğal edilmişdi. Xocalı faciəsi törədilərək işğal edilmişdi. Bugünə qədər işğal altında qalması da Rusiyanın köməkliyi ilə olmuşdu. Aparılan 44 günlük müharibədə də biz ona şahid etdik ki, Rusiya silahı ilə, Rusiyanın himayəsi ilə, Rusiyanın dəstəyi ilə Ermənistan Azərbaycanın tərəfindən 3000 şəhid olmasına səbəbkar olub, 11000 müharibə qazımız var, əlilimiz var. Bu baxımdan daha nələrinsə müsbət olacağını gözləmək sadəcə olaraq sadəlövhlük olardı. Rusiya bura Cənubi Qafqazda qalmaq üçün gəlib, nə ermənilərin, nə Azərbaycanlıların mənafeyini güdmək üçün gəlməyib. Onlara ermənilər alət kimi lazımdırlar ki, o bahanə adı altında Cənubi Qafqazın lider dövləti olan, kilid dövləti olan Azərbaycanın ərazisində olmaq və bizim strateji, enerji daşıyıcı layihələrimizə, nəqliyyat kəmərlərimizə, nəqliyyat yollarımıza nəzarəti həyata keçirə bilsinlər. Artıq o ərazidə yerləşməyi rusların bu deməkdir ki, Azərbaycanın nəqlini və iqtisadiyyatını müəyyən edən o böyük layihələrin bir neçə kilometrində əyləşib Rusiya. İstənilən vaxt fəsad təhlükə törədə bilər. Artıq Avropa mətbuatı Azərbaycan və Rusiya arasında qaz müharibəsinin başlanması ilə bağlı ötən ilin axırından məqalələr yazmağa başlayıb, şərhlər verməyə başlayıb. Ruslar da fərqindədirlər ki, Azərbaycan TANAP və TAP layihələri vasitəsilə, qaz kəməri vasitəsilə artıq Cənubi Avropanın, o cümlədən Balqaristan və İtaliyanın, onların üzərindən Yunanistanın qaz təminatında rol ala bilər, ciddi rol ala bilər. Bu təkcə Azərbaycan qazı ilə yekunlaşmaya da bilər, hüdudlanmaya da bilər. Bura Türkmənistan qazının gələcəkdə qoşulması, hətta İran qazının da qoşulması ehtimalları yüksəkdir. Bu baxımdan bu həm də iqtisadi müharibədir, həm də iqtisadi maraqlar uğrunda müharibədir. Ona görə də hesab edirəm ki, bugün bizim təmsilçimizin, bu halda Prezident Əliyevin bugünkü danışıqlarda iştirakı çox mürəkkəb şəraitdə davam edəcək və hesab edirəm ki, biz millət olaraq o görüşlərdən yaxşı heç nə gözləməməliyik. Bugünlərdə Azərbaycan Müdafiə Nazirliyi Türkiyənin Azərbaycanda hərbi baza yaratması məsələsi ilə bağlı ictimaiyyət arasındakı o məsələlərə dərhal reaksiya verdi və bunu təkzib elədi. Nədənsə başqa məsələlərə heç belə reaksiya verilmir, amma Türkiyənin adı gələndə, yəni Türkiyə ilə bağlı məsələ dərhal təkzib verildi və bu Türkiyədə də mətbuatında da ən azından narazılıq doğuldu. Belə bir şəraitdə ki, artıq Rusiya həm Minsk qrupunu prosesdən kənarda qoyubdu, əlmələm gördüyümüz kimi. Yəni, hətta deyilənə görə yəni, Macron da təşəbbüs elədi və Amerikada tərəfidəki yəni, prosesə müdaxilə eləsin, amma Rusiya buna imkan vermədi. Yəni, fakt ki, Rusiya bugün Cənubi Qafqazda tək başına bir oyun aparır və ona qarşı duracaq daha real alternativ güc Türkiyədir. Amma biz Türkiyəni sizin qeyd elədiyiniz kimi masada görmürük. Türkiyənin gələcəkdə bu regionda hansı rolünü görürsünüz? Yəni, Azərbaycan rəsmi orqanlarının mövqeyindən asılı olacaq. Hətta bir mərhələ ola bilər ki, heç bu mövqeydən də asılı olmasın Türkiyənin burada iştirakı. Türkiyənin Cənubi Qafqaza gəlişi, Türkiyənin keçmiş SSRİ məkanına müdaxiləsi artıq sezilməkdədir. Rusiya və Türkiyə çox ciddi rəqabət aparırlar bu coğrafiyada. Müharibə apardığımız dövrdə Türkiyə Müdafiə Naziri, Müdafiə Sənayesi nümayəndələri Ukrayna ilə bayraqdarların verilməsi ilə bağlı ciddi bir müqavilə imzalayıblar. Bir ay bundan qabaq Ukrayna Silahlı Qüvvələrinin rəhbəri həmin bayraqdarların təlimatçılarla birlikdə, müşavirələrlə birlikdə məşqlərini də keçiriblər, təlimlərini də keçiriblər. Biden öz inaqurasiya mərasiminə prezidenti deyil, rəsmi prezidenti deyil, onun alternativi olan Poroshenkanı dəvət eləyir. Tixanovskayanı da dəvət elədi. Tixanovskayanı da dəvət elədi, bu Belarusda alternativ olaraq prezident hesab edilən dünya tərəfdən şəxsdir. Və mənim fikrimcə yanvarın 21-dən sonra dünyanın düzənində müəyyən çox ciddi dərin cizgilər olacaq. Və bu yenidən
şəkillənmə, yenidən dizayn edilməsi dünyanın məhz eseri məkanından başlayacaq. Mən bu qənaətdəyim. Ona görə də Cənubi Qafqazda Türkiyənin olması tək Azərbaycanla bağlı deyil və tək Türkiyə ilə bağlı deyil. Türkiyənin hərbi müttəfiqləri var. Türkiyənin hərbi müttəfiqləri içərisində İsrail, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya öz fəallıqları ilə seçilirlər. Hal-hazırda Böyük Britaniya siyasi çevrələri, siyasi elitası Rusiyadan bir sıra məsələlər, o cümlədən Skripalin, Litvinovun Litvinova qarşı zəhərlənmə aktlarının olmasını çox ciddi şəkildə sorğulayırlar. Bellingcat də bu Navalnyın araşdırmasını təsadüfən həyata keçirməyib. Orada Böyük Britaniya xüsusi xidmət orqanlarında işinin olması, müdaxiləsinin olması haqqında müəyyən məlumatlar mətbuata sızır. Onu göstərir ki, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları tandemi Avropa İttifaqından fərqli olaraq keçmiş eseri məkanına fərqli münasibətdədir və ümumiyyətcə Böyük Britaniyanın Brexit-i həyata keçirməsi və gələcəkdə atacağı addımlar uzun dövrə hesablanmış geopolitik məsələlərdir. Yəqin ki, Türkiyənin də fəallaşmasında bu amil rol alır və nəzərə almaq lazımdır ki, Türkiyə məhz bu cür nəhəng tandemin bu bölgə üzrə Orta Doğu, yəni Orta Şərq üzrə, Mərkəzi Şərq dövlətləri üzrə belə deyək, müttəfiqi və ortağı hesab edilməlidir. Azərbaycan şanslı xalqdır, Azərbaycan xalqı. O baxımdan ki, bizim Türkiyə kimi müttəfiqimiz var ki, Türkiyə belə böyük dünyada nüfuza malikdir və ağır çəkiyə malikdir. Bu baxımdan mən hesab eləyirəm ki, biz çox maraqlı hadisələrə şahidlik edəcəyik. Bizim millət kimi vəzifəmiz ondan ibarət olmalıdır ki, heç bir halda Azərbaycanın poligona çevrilməsinə razılıq verməməli. Eyni zamanda paralel olaraq bunu etməməklə yanaşı, həm də öz çıxarlarımızı da unutmamalıyıq. Bu çıxarlar içərisində Türkiyənin bir mənalı şəkildə Azərbaycana gəlməsi, mən hərbi nöqtəyi nəzərdən deyirəm, bazalar qurması və Azərbaycanda uzun müddətli strateji planların içində olması kimi bir vəzifəmiz var. Bu vəzifənin icrası üçün Azərbaycan siyasi iqtidarı bu son 60 gündə göstərdiyi mövqeydən fərqli mövqe nümayiş etdirməlidir. Mənim fikrimcə bu mövqe Türkiyənin masa başına gəlməsi, Türkiyənin tərəfə çevrilməsi bu danışıqlarda son dərəcə vacib amildir. Çünki müharibənin gedişatında Türkiyə daim qardaş dövlət olaraq yanımızda olub və bu günləri bizə bir minnət kimi qoyulan Rusiyanın müdaxilə etməməsi və bunun müqabilində torpaqlarımızı azad etməyimiz kimi sərsəm ideyalar Türkiyənin iştirakı nəticəsində mümkün olub. Türkiyənin iştirak etməsi həmin Rusiyanın proseslərə, əvvəlki illərə bənzər şəkildə müdaxiləsinin qarşısını alıb. Hamımızın gözü qarşısında olub 16-cı il hadisələri. 16-cı ildə Azərbaycan Silahlı Qüvvələrinin dayandırılmasının səbəbkarı Rusiyanın Şimali Qafqazda olan qoşundan hərəkətə gəlməsi nəticəsində olub. Nəcməddin Sadıqov Moskvaya qaçıb oturması olub. Moskvadan olan təzyiqlər olub. 16-cı ildə olan təzyiqlərin 20-ci ildə nədən olmamasının səbəbini axtaran adamlar varsa, 16-cı ildə Türkiyənin davranışı ilə 20-ci ildəki Türkiyə davranışı arasında fərqi araşdırıb baxsınlar. Məhz Türkiyə səbəbi oldu ki, Rusiya əl qol aça bilmədi, heç bir addım ata bilmədi, dənizdən də hərəkətə keçsələr, nə bilim, Bakı ətrafına, Siyazan rayonunun ərazisinə, Xızı rayonunun ərazisinə raketlər atmış olsalar da, Bərdəni, Gəncəni, Ağcabədini tərtərə vurmuş olsalar da, ondan o tərəfə keçə bilmədilər. Azərbaycan tərəfi Türkiyənin və Pakistanın dəstəyi ilə çox ağıllı, çox düşünülmüş davranış nümayiş etdirdi və mənə elə gəlir ki, bu davranışı sona qədər həyata keçirmək lazım idi, ta ki, torpaqlarımızın hamısı azad edilməyənə qədər. Xankəndin içində idi, Xankəndi alındıqdan sonra demoralize olunmuş erməni silahlı qüvvələri ya təslim olacaqlar, ya məhv ediləcəkdilər. Ona görə də bu sazişin nəticəsində bizə minnət qoyulan 3 rayonun qansız qadasız qayıtması məsələsi də bizim xeyrimizə deyil, ermənilərin xeyrini olub. Ermənilər itkidən canlarını qutarıblar, demoralize olunmuş dəstəkdən, texniki və maddi dəstəkdən, ərzaq dəstəyindən məhrum olmuş ordunun, rabitə dəstəyindən məhrum olmuş ordunun müqavimət uzun müddət göstərəcəyi inandırıcı deyil. Ona görə də əslində 10 noyabr sazişi bizə torpaqlarımızı, 3 rayon ərazisini qansız qadasız qaytarmağı ilə yanaşı, həm də düşməni də xilas etdi, düşmənin xeyli sayıdə canlı qüvvəsini məhvdən qurtardı və onların yenidən təşkil olunaraq üzərimizə gəlməsi üçün bir şans tanıdı. Bu baxımdan
Biz Azərbaycan olaraq heç kəsin minnətini götürməməli. Azərbaycan torpaqlarını azad eləyən Azərbaycanın iqid oğlanlarıdır. Azərbaycanın rəşadətli ordusudur və bizim zabit heyətimizdir. Əlbəttə ki, burada xalqın mütəşəkkilliyini və ölkənin hərbi siyasi rəhbərinin mövqeyini də qeyd etmək lazımdır və burada məcmu olaraq, toplum olaraq bizim uğurlarımızın rəhini sadaladığı amillərdir. Aha. Sizcə bəs bu 10 noyabr və yaxud da bu 11 yanvarda indi Allah etməmiş, yenə də bizim zərərimizə hansı bir qərar qəbul etsə, bunun alternativləri, çıxış yolları nədir? Yəni, nə ilə biz vəziyyəti dəyişə bilərik? Şansımız var mı vəziyyəti? Alternativlər barədə danışmışam. Alternativlər barədə danışan zaman mən təəssüf edirəm ki, Azərbaycan iqtidarı çox tərəddüdlü mövqeydədir bugünün özündədir. Əlbəttə anlaşılır. Anlaşılır ki, bu illər ərzində Azərbaycan iqtidarının xüsusən son 17 ildə Rusiya qarşısında, konkret olaraq Putin qarşısında müəyyən mənəvi öhdəliklər var. Bu mənəvi öhdəliklər mənim fikrimcə hansısa psixoloji problemlər yarada bilər. Ancaq bizim uğurumuzun səbəbləri sırasında, uğurumuzun əsasları sırasında bizim müttəfiqlərimizin prosesdə olması məsələsidir. Bir, ikincisi, Azərbaycan xalqının mövqeyi görünməlidir. Bu iki, Azərbaycanın dövlət institutları, prezidentlik institutundan savayı digər dövlət institutları da bu məsələdə iştirakçı olmalıdır. Təəssüf olsun ki, Azərbaycan parlamenti yoxdur. Sanki qurbağa gölünə daş atmışsan, heç kəs səsini çıxartmır, heç kəs cınqırını çıxartmır. Səsini çıxaranlar da kimlərdir? Azərbaycanı aşağılayanlar, ermənilər. Türkiyə sülməramlı qismində gələrsə, ermənilər narahat olar deyənlər, biz dayanmasaydıq, bizə atom silahı atardılar. Bu müharibə əvvəldən danışılmış müharibədir kimi lazım olmayan bəyanatlar verilir Azərbaycan xalqının. Ya gözü qorxudulur, ya ruslar həddindən artıq böyük şəkildə şişirdilir. Qətiyyən belə deyil, bu mövqe Azərbaycana yaramayan mövqeydir. Mən qəbul edirəm ki, kimlərsə bu cür düşünə bilərlər. Mən qəbul edirəmsə, kimlərsə hansı maraqlarsa səbəbindən bu məsələlər ətrafında bu cür çıxış edib mövqeylər bildirə bilərlər. Onların mövqeydir. Amma Azərbaycan xalqının mütləq əksəriyyəti Azərbaycanın bu məsələdə güzəşt getməməsinin tərəfdarıdır. Şəhidlərimizin qanının alınmasının və onların arzularının yerinə yetməmiş arzularının, yəni Azərbaycan ərazi bütövlüyünün bərpası məsələsində Azərbaycan xalqının sona qədər getməsi istəyidir ki, biz bunu etməliyik. Əlbəttə ki, bu prosesdə Azərbaycan xalqının iradəsini nümayiş etdirmək lazımdır, dövlət institutlarının iradəsini nümayiş etdirmək lazımdır və Türkiyənin və Pakistanın, xüsusilə Türkiyənin Azərbaycan ərazisində bizə dəstəkçi olması üçün lazım olan diplomatik səylər göstərilməlidir. Hüquqi-siyasi sənədlər imzalanmalıdır, hüquqi-ərbi məqsədli sənədlər imzalanmalıdır və hesab edirəm ki, Azərbaycan ərazisində Türkiyənin təsir gücünə malik olan hərbi bazasının yaradılması qaçılmazdır. Yalnız bu şərtlər daxilində xalqın iradəsini plebesit vasitəsilə ortaya qoymaqla, parlamentin məsuliyyəti prezidentlə bölüşməsi nəticəsində biz ölkədəki vəziyyəti, ətrafımızdakı vəziyyəti və konkret olaraq işğal altına düşmüş ərazilərdəki vəziyyətimizi dəyişə bilərik. Əks halda nə vaxta qədər ki, hakimiyyət prezidentin timsalında bir nəfərin üzərinə bu məsələni fokuslaşdıracaq, onun çiyinlərini yığacaq. Bəlkə də indi prezident özü də maraqlıdır məsələlərin bu cür görünməsində. Mənə elə gəlir ki, bizi uğursuzluqlar təqib eləyəcək. Çox sadədir məntiq. Prezident 44 gün ərzində nə tər xalqın iradəsini ifadə eləyirdisə, xalqla birlikdə idisə, bizim də uğurlarımız göz önündə idi. 10 noyabrda xalqla məsləhətləşmədən, xalqın mövqeyini ifadə etmədən bu sənədi imzalamaqla Prezident Əliyev xalqdan məsafələndi. O gündən bugünə xeyli məsələlərdə, xeyli sıra məsələlərdə biz uduzmuşuq, geriləmişik və hesab edirəm ki, bu geriləmələr davam edəcək. O vaxta qədər ki, Azərbaycanın qətiyyətli mövqeyi, güclü mövqeyi masa üzərinə gəlməyəcək. Bu Dağlıq Qarabağ ərazisi faktiki bugün bizim jurisdiksiyamız daxilində deyil. Bəli. Yəni, Xankəndidə, Xocalıda, Xocavənddə, Əsgəranda və digər ərazilərdə Azərbaycan bayrağı dalğalanmır. Bu gedişlə dalğalanmayacaqdır.
Aylanmayın. Füzuldə aeroport dikilməsi, yəni beynəlxalq hava limanının dikilməsi də biraz şübhələri artırdı ki, nəyə görə bizim Xankəndidə və Xocalıda hava limanlarımız varkən... Bu qərarı mən səhv qərar hesab edirəm. Aha, bununla bağlı... Sənədin imzalanmasını səhv etdiyi, hesab etdiyim kimi, bugünləri Füzuldə hava limanının dikilməsi ilə bağlı qəbul olunan qərar da yanlış qərardır. Bu hakimiyyətin biz Xocalı aeroportundan heç vaxt istifadə etməyəcəyik. Mövqeyinə tuş gələn, üst-üstə düşən bir mövqeydir. Mən hesab edirəm ki, yanlış mövqeydir. Azərbaycana Füzulidə heç bir hava limanı ehtiyac yoxdur, məsrəfləri etməyə ehtiyac yoxdur. Azərbaycanın Xocalı aeroportu mövcuddur, Xankəndində səhv etmirəmsə hava limanı mövcuddur. Bu iki aeroportu geri qaytarmaq lazımdır və Azərbaycan tərəfi də ondan istifadə etməyi bacarmalıdır. Mən bir az daxili siyasət məsələlərinə istəyirdik toxunaq, icazənizlə. Yəni, xalq gözləyirdi ki, müharibədən sonra qalib xalqla davranış tərzi fərqli olacaqdı. Çünki müharibədə xalq mütəşəkkillik göstərdi, qəhrəmanlıq göstərdi, əlindən gələn elərdi ki, yəni biz qalib gələk, belə deyək ki, öz borcunu yerinə yetirdi. Amma bugün görürük ki, şəhid ailələrindən artıq bağlı problemlər çıxıb ortaya, qazilərlə bağlı, yəni onların qayğı o qədər də gözlənilən səviyyədə deyil. Bu problemlərlə bağlı fikirlərinizi... Bu hakimiyyət mahiyyət etibarilən dəyişməyəcəkdir. Bu hakimiyyət avtoritar hakimiyyətdir, bu hakimiyyət xalqın qurduğu hakimiyyət deyil. Bu hakimiyyət xalqdan uzaq hakimiyyətdir, xalqı saymayan hakimiyyətdir. Və bu həftənin keçən həftədən qəbul olmuş yanacağın qiymətinin qaldırılması ilə bağlı olan qərarlar bu qəbildən, bu münasibətdən doğan qərarlardır. Bu qərarlar tamamilə yersiz, reallığa uyğun olmayan, Azərbaycan xalqının ziyanlı olan qərarlardır. Və bu cür qərarları qəbul edən hakimiyyət heç bir halda nə qazı düşünəcək, nə şəhid ailəsi düşünəcək, nə insanların sosial problemləri haqqında fikirləşəcək. Orada müharibəyə qədər nə təriyidirlərsə, o vəziyyətdə də qalmaqda davam edirlər. Mahiyyət dəyişməyib. Mahiyyət dəyişməyib, dəyişə də bilməz. Axı, subyekt dəyişməyib ki, mahiyyət də dəyişsin. Həmin adamlardır, həmin komandadır, həmin münasibətdir. Heç də dəyişə bilməz. Baxın, elə Qarabağın özü ilə bağlı məsələlər. Sanki bu torpaq kimisə şəxsi mülkiyyətidir. Sanki bu torpaqda baş verənlərin bu xalqa heç bir aidiyyəti yoxdur. Bu xalqın nümayəndələri yalnız ölmək üçün lazımdır bu hakimiyyətə. Siz gördünüz ki, müharibənin gedişində Azərbaycan iqtidarının nümayəndələrindən, yəni mən nazirləri nəzərdə tuturam, deputatları nəzərdə tuturam, komitə rəhbərlərini nəzərdə tuturam, agentlik xidmət rəhbərlərini nəzərdə tuturam. Bu hökumət strukturuna daxil olan birinci, ikinci, üçüncü dərəcəli adamların ailə üzvləri bu müharibəyə qatılmadılar. Onlar ölənlər arasında, şəhid olanlar arasında, yaralananlar arasında demək olar ki, hamımızın tanıdığı adamların bir nəfər də olsun yaxınına rast gəlməmişik. Bu deməkdir ki, bu, əgər bunu südə bənzədər isə, yağı bunların olmalıdır, ayranı bu xalqın. Yaxşı halda ayranı bu xalqın olmalıdır. Bu ayranı da bunlar çölə atırlar, heç bu xalqa da vermirlər. Xalqa özləri deyirlər ki, gedin necə bacarırsa o cür də yaşayın. Bu ölkənin 2 milyon işsizi var, qeydiyyatdan keçmiş. 2 milyondan da artıq işsizi olan bir məmləkətdə qazı neftin qiymətinin qaldırılması, daha doğrusu ay 92 markalı benzinin qiymətinin qaldırılması, dizel yanacağın qiymətinin qaldırılması avtomatik olaraq Azərbaycanda digər istehlak məhsullarının, o cümlədən Azərbaycanda yetişdirilən kənd təsərrüfatı məhsullarının qiymətinin artması anlamına gəlir. Ölkəyə gətirilən ərzağın nəqliyyat xərci ucubatından qiymətinin qalxmasına gətirib çıxaracaq. Ölkədə çox böyük qiymət artımı gözləyir. Mən dünən hesablatdırdım. Ancaq bu qiymət artımından, dövlətin konkret olaraq SOKAR-ın əldə edəcəyi vəsaitin illi məbləği 800 milyon manat məbləğindədir. Yəni, bir 10 qəpik yanacağın, benzinin 30 qəpiyə yaxını isə dizel yanacağının qiymətinin qalxması SOKAR-a, yəni Azərbaycanın ölkəsi, Azərbaycan daxilində pərakəndə yanacaq satışını həyata keçirən strukturların mənfəətini 800 milyon manat məbləğində təxmini hesablamalarımıza görə qaldıracaq. Yəni, bu nəhəng rəqəm. Ancaq bilirsiniz də, cəmiyyətimizin çox hissəsi bilmir onu, mən bunu ilk dəfə deyirəm. Dünənləri biz bu araşdırmanı yekunlaşdırmışıq. Deməli, bizim istehlak etdiyimiz benzinin hər litrində biz 2 qəpik
istehlakçı olarak 2 qəpik yol vergisi veririk. Deməli, ancaq bu yol vergisinin bu qiymət artımından əldə olunan, daha doğrusu vergi ayrılmaları 50 milyon manat məbləğində olacaq. 50 milyon manat vergi hara gedəcək, necə gedəcək, kimin cibinə axacaq, bu suallara cavab verən yoxdur və o pulların necə məsrəf edilməsi ilə bağlı bir aydınlıq yoxdur cəmiyyətdə. Yəni, bu hökumət xalqı düşünmür, bu hökumət bu ağır şəraitdə, hətta insanların bu indiki bu pandemiya şəraitində, işsiz şəraitində 9 aydan artıqdır, 10 ayın içində də artıq cəmiyyət ki, iş yerləri bağlanır, əhali işgüzar fəallığı aşağı düşüb, müəssisələr bağlanır, insanlar işsiz qalıb, günəmuz fəaliyyət göstərən insanların əksəriyyəti tamamilə çörəyə möhtac şəkildə mövcuddurlar. 190 manatın verilməsində dekabr ayında verəcək idilər. Onun verilməsi ilə bağlı bir məlumat yoxdur. Yanvarın artıq ortasına yaxınlaşmışıq. Yenə də bir məlumat yoxdur. Yəni, bu hökumətin elədikləri hamısı xalqın əleyhinədir. Yəni, bunların qəbul etdiyi qərarların heç biri bu xalqın xeyrinə deyil. Yəni, bu 800 milyon manat məbləğində mən bir rəqəm səsləndirdim bugünləri. Bu 800 milyon manat bilavasitə Azərbaycan vətəndaşının vergi ödəyicisinin cibindən çıxarılacaq. Əlavə olaraq bu dolayısıyla bu qiymət artımından insanların o bahalaşma inflasiya nəticəsində büdcələrindən, ailə büdcələrindən ayrılan, götürülən, uğurlanan vəsaitin məbləği bəlkə də 2 qat bundan, 3 qat bundan artıq olacaq. Bunun bədəlini Azərbaycan xalqı ödəyir və Azərbaycan xalqında sanki bu hökumət görməzdən gəlir. Nəyə görə? Bunun səbəbi çox sadədir. Bu iqtidar Azərbaycanın ictimai rəyi hesabına formalaşmış iqtidar deyil. Bu iqtidar daim hakimiyyətin saxtalaşdırılması nəticəsində hakimiyyətin mənimsəmiş, uzurpasiya etmiş bir komandadır və bu komandanın da xalqı saymaması başa düşülən olmalıdır. Çünki xalqla hesablaşılmır, çünki bu hakimiyyət xalqın səsi və iradəsi nəticəsində formalaşmayıb. Bu baxımdan biz xalq olaraq bu vəziyyəti dəyişmək üçün, bu məsələlərdə dəyişikliyə nail olmaq üçün mütləq bu hakimiyyətin dəyişməsi istiqamətində düşünməliyik. Əlbəttə ki, bəlkə iddi deyil, bəlkə indi vaxtı deyil. Çünki həqiqətən də ölkə çox mürəkkəb şəraitə daxil olub. Azərbaycanın ölüm-qalım məsələsi müzakirə edilir. Mənə elə gəlir ki, bugün Moskvada Prezident Əliyevə Avrasiya İttifaqına üzv olmaq, gömrük sazişinə qoşulmaq, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına daxil olmaq kimi şərtlər irəli sürüləcək. Çünki Prezident Əliyevin həm də Prezident Putindən təkbətək görüşləri, baş-başa görüşləri olacaq. Putin, Bidenın hakimiyyətə gəlməsi, Türkiyənin bölgədə fəallaşması və Azərbaycana daxil olması fonunda Azərbaycanın nəzarətdə çıxmasında maraqlı deyil. Bu baxımdan Azərbaycan üçün iki qütb arasında, şimal qütbü ilə qərb qütbü arasında manevr etmək çox çətin hala gələcək, bəlkə də mümkünsüz hala gələcək. Bu baxımdan Moskvada müzakirə olunacaq məsələlər sırasında Hadrutun qaytarılması, Xocabəndin qaytarılması ermənilər belə istəyirlər. Hər halda onlar bu məsələni qaldıracaqlar. Mən inanmıram ki, bizim tərəf bu məsələ haqqında bir müsbət, pozitiv bir şeydirsin həmin düşmən tərəfə və onun havadarına. Amma bütün hallarda erməni tərəfə bunu istəyir. Hətta onlardan olsa Şuşanın da geri qayıtmasını istəyirlər və bunların aləmində, bunların düşüncəsində Dağlıq Qarabağ Muxtar Vilayətinin ləğv olunmuş 91-ci ildə hüdudları daxilində bunlar müstəqillik istəyirlər. Mən heç də istisna etmirəm ki, bir müddətdən sonra Rusiyanın himayəsi altında Fransa, Belçika, Hollandiya kimi qondarma dövlətlərin, bu kosmopolit dövlətlərin daha doğrusu, qəbul edəcək qərarlar nəticəsində Azərbaycana təzyiqlər artacaq, bu bir mənalıdır. Mən hesab edirəm ki, Bidenin də bu məsələdə mövqeyi Fransa prezidenti ilə üst-üstə düşəcək. Mən çox ehtiyatlanıram ki, yaxın gələcəkdə biz çox böyük beynəlxalq təpki ilə üzdəşik və günün birində işidə bilərik ki, 47 min erməni yığılıb, həmin ərazidə bir rəy sorğusu keçirib və həmin ərazilərin MDB-yə daxil olması ilə bağlı, Avrasiya İttifaqına daxil olması ilə bağlı, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına daxil olması ilə bağlı bir qərara şahidlik eləyə bilər. Onda nə edəcək biz? Onda əlimizə heç yerə çatmayacaq. Bu günləri bu rusların gəlişinə xoşallanan, ruslar qarşısında öhdəli olan Azərbaycandakı erməni-rus casus şəbəkəsinin biz qələbəsinin
arzu etmədiyimiz qələbəsini şahid olacaq və bu vəziyyətin aradan qaldırılması üçün demək olar ki, əlimiz həm beynəlxalq hüquq nöqtəyi nəzərindən, həm faktiki nöqtəyi nəzərindən heç nəyə çatmayacaq. Ona görə də gecikdirmədən biz Türkiyə ilə münasibətləri dərinləşdirməli, əməkdaşlığımızı genişləndirməli, Pakistanın da dəstəyindən yararlanmağı bacarmalıyıq və Azərbaycan Rusiyadan qorxu mövqeyindən deyil, müharibədə qalib tərəf kimi özünü qalib olaraq, qalibə yaraşan xas olaraq aparmağı tərcih etməlidir mənim fikrimcə. Əlməm, belə sual çıxır ki, onda Rusiyanın Azərbaycanın maksimum hansı təzyiqi ola bilər? Məsələ, belə bir deyirlər ki, 10 noyabr sazişi imzalanmasa, Rusiya göy Azərbaycanı qoşun yeridə bilər də. Hərçəndə mən buna o qədər də inanmıram, inandırıcı deyil. Heç mən də inanmıram, əhəlimizin çox hissəsi də inanmır buna. Bəli, bəli. Yəni, təzyiqlər yəqin ki, o təzyiqlərin də qarşısında biz beynəlxalq qurumlardan da, yəni 20-ci il deyil də Rusiya indi gəlsin, işğal eləsin. Mən açıq başa düşdüyümü deyim sizə. Yəni, biz niyə bu qədər Rusiyadan qorxuruq? Rusiya maksimum bizə nə eləyə bilər ki, biz onun qarşısında bu qədər çəkingə mövqeyə bilər? Əslində, Rusiyadan biz qorxmuruq. Rusiyadan qorxanlar qorxur. Rusiyadan qorxanların qorxma üç səbəbləri bir neçə ola bilər. Birinci ola bilər ki, Rusiya ilə hər hansı bir bağlıq olmuş olsun, asıllı olmuş olsun. Bugün Rusiya uzun illər Azərbaycanda yetişdirdiyi o casus şəbəkəsindən qarşılıq istəyir. Həmin casus şəbəkəsi Azərbaycanın dövlət qurumlarında çox yüksək hala gətirilib, maddi baxımdan çox böyük resurslara malikdirlər. Azərbaycan iqtisadiyyatının əhəmiyyətli hissəsi onların nəzarətindədir. Azərbaycanın siyasi institutları onların nəzarətindədir. Bu baxımdan həmin qurumlar, həmin qurumlarda olan şəxslər, həmin dövlətdən asılı olan insanlar öz borclarını qaytarmaq məcburiyyətindədirlər. Bugün danışanların Rusiyanın xeyrinə mütləq belə borclar var və onlar agentura şəbəkəsidir. Onlar Azərbaycanın hakimlərinə yeridilmiş agentura şəbəkəsidir və təsadüfü deyil ki, Azərbaycan iqtidarının daxilində xeyli sayda erməni qarşı olan insanlar var. Azərbaycan agentura hakimiyyətində, parlamentində, hökumətində, Rusiyada təhsil almış, Rusiyayla bu və yaxud digər formada bağlı olan, orada çalışmış adamların sılığı çox böyükdür. Bu istəyir parlament olsun, istəyir hökumətin daxili olsun, fərq etməz. Bu baxımdan əslində, Prezident Əliyevin vəziyyəti o qədər də sevindirici deyil. Biz müharibənin gedişatında Azərbaycan xüsusi xidmət orqanlarının, Türkiyə xüsusi xidmət orqanlarının əməkdaşlığı nəticəsində xeyli sayda casus şəbəkəsinin Azərbaycan ordu sıralarından neytrallaşdırılmasına şahid olmuşuq. Onlar haqqında məlumatlar almışıq, kimlərinsə başına torba keçirilib, kimlərinsə dişindən çip çıxarılıb, dabanından çiplər çıxarılıb, GPS ötürücülər çıxarılıb. Bu baxımdan Rusiya Azərbaycanda uzun illər tüğyan edən bir casus təşkil olunması, casus şəbəkəsinin yaradılmasına biz millət olaraq təəssüf olsun ki, tamaşaçı qismində baxmışıq. Bugünləri bunların hamısının dəyişdirilməsi vaxtıdır. Görün, nə yerə gəlib çatmışıq ki, Azərbaycan prezidentinin ünvanına aparılan müharibənin Putinlə razılaşdırılmış müharibə olması kimi bir iddiamı eşidirik. Yəni, aparılmış bu müharibənin bir tamaşa olması, Azərbaycan qələbəsinin, Azərbaycan uğrunun, Azərbaycan torpaqlarının geri qayıtmasını Rusiya siyasi hakimiyyəti ilə Azərbaycan siyasi hakimiyyətinin sövdələşməsi kimi təqdim eləyən və bunun da üzərindən Prezident Əliyevə təzyiq eləyən, ictimai etiraz təşkil eləyən parlament nümayəndələri ortaya çıxıb. Bu təsadüfi məsələ deyil, özdə bu təzyiqin Moskva görüşü qabağı ortaya çıxması çox ciddi mətləblərdən xəbər verir və mənə elə gəlir ki, bu məsələdə biz hələ çox şeyə şahid deyilicik. Bundan sonra da həmin Rusiya 5-ci kolonu fəallaşacaq. Onlar əllərindən gələn eləyəcəklər ki, ölkənin daxilində təlatüm yaradırıq kimi bir görüntü formalaşsın. Azərbaycan siyasi hakimiyyətinə ölkəni qarışdıraraq kimi bir vəziyyəti formalaşdırmaq istəyirlər. Diqqət yetirin, bir halda ki, siz Tixanovskayın yada saldınız, Lukaşenko prezident seçkilərində alternativi olmuş xanımdır Tixanovskaya. Lukaşenkanın xalq faktik olaraq rədd edib seçkilərin gedişatında da, seçkilərdən sonra da. Bugün Rusiya ittifaq dövlətinin yaradılması üçün əlindən gələn təzyiqi Lukaşenka eləyir. Lukaşenka görkür pərdə arxası hansısa müqaviməti göstərir. Nə çıxdı ortaya? Jurnalist Şeremetin öldürülməsi ilə bağlı dünyada qalmaqal yaratmış hadisənin
təfərrüatlarını özündə ehtiva edən telefon yazısı, səs yazısı ortaya çıxarıldı. Bu, dünya ekspertler arasında, dünya mətbuatı içərisində bu məsələ Rusiya xüsusi xidmət orqanlarının bu informasiyanı ictimai rəyə ötürməsi kimi izah edilir. Yəni, Lukaşenkanın daha danışığa meyilli, daha güzəşli olması üçün ortaya atıldığı deyilir. Bu baxımdan Rusiya xüsusi xidmət orqanlarının Azərbaycana təzyiq etmə imkanları Rusiya hökuməti tərəfindən ciddi şəkildə dəyərləndirilir. Dünənləri görüşdən qabaq Rusiya Təhlükəsizlik Şurasının toplantısı olub. Rusiya xüsusi xidmət orqanlarının elitası qaymağı həmin müzakirələrdə iştirak edib. O cümlədən xüsusi xidmət orqanlarında formalaşmış indiki Təhlükəsizlik Şurasının katibi Patruşev. Xarici Kəşfiyyat İdarəsinin rəisi Narışkin. Federal Təhlükəsizlik Xidmətinin rəhbəri, büronun rəhbəri Bortnikov. Bu adamlar iştirak ediblər, Lavrovun iştirakıyla, Müdafiə Nazirinin iştirakıyla bu məsələləri müzakirə ediblər. Yəni bu hamısı kompleks tədbirlərdir. Məsələn, indi dünyada hibrid müharibəsi dəbdədir. Dövlətlər bir-biri ilə danışan zaman qaynar fazanın başlaması çox təsadüfən olur. Misal üçün, Trump'ın dəstəsinin Kapitoliyaya hücum eləməsi, parlament müzakirələrinə müdaxilə etmə cəhdinin Moskvadan idarə olduğu haqqında mətbuat yazır, dünya mətbuatı. Misal üçün, Skripallara qarşı qəsdin təşkili və yaxud da ki, Çeçen mücahidinin Almanyada qətlə yetirilməsi. Bu kimi hadisələr Rusiya xüsusi xidmət orqanlarının ayağına yazılır. İndi hal-hazırda müzakirələr, misal üçün, Rusiyanın aparıcı YouTube platformalarında, misal üçün, o cümlədən Nastaya Şevreymə, Dojdin özündə, misal üçün, Şimali Qafqazda bəzi qətillərin müzakirəsində Navçokdan istifadə məsələləri, ehtimallar kimi irəli sürülür. Navalini müşahidə eləmiş, 4 il ərzində güdmüş və yaxud da ki, onun zəhərlənməsində təşəbbüs göstərilməsi iddia olunan adamların, misal üçün, Şimali Qafqazda olduqdan sonra hansısa jurnalistin qətlə yetirilməsi, ictimai fəalın qətlə yetirilməsi, təsadüfi şərait nəticəsində həyatın dəyişməsi kimi faktların müzakirəsi artıq gündəliyə çıxarılıb. Qrozev indi bu dəqiqə o Balqar disidenti hal-hazırda olan araşdırılması ilə məşğuldur. Yəni, məsələlər kifayət qədər çılpaqlaşıb və aktuallaşıb. Mən istisna etmirəm ki, Azərbaycan iqtidarına qarşı da hansısa kompromatlar mövcuddur. Bilmirəm hansı səviyyədə, bilmirəm kimə qarşı. Ən azı bu 17 ildə keçirilən seçkilərdə Azərbaycan iqtidarına Rusiya tərəfindən verilən dəstək bu bir mənalı dəstəkdir. Həmişə gözümüzün qarşısında olub. Bəlkə onun əvəzini istəyə bilərlər, onun qarşılığını istəyə bilərlər. Bütün hallarda Azərbaycan iqtidarı Azərbaycan xalqının maraqlarını, gələcək taleyini, dövlətçilik çıxarlarını heç bir halda şəxsi marağa qurban verməməlidir. Biz bunun ictimai nəzarətini həyata keçirəcəyik. Bu istiqamətdə addımlar olacaqsa mütləq bunları ictimailəşdirəcəyik. Xalqımıza heç bir sir saxlamadan, qavradığımız nöqtəyi nəzərdən sir saxlamadan, bildiklərimizi cəmiyyətlə bölüşmək vəzifəmiz var, mükəlləfiyyətimiz var, bunu icra edəcəyik. Mənim istəyim Azərbaycan dövlətinin ərazilərinin bərpa olunmasıdır. Mən bir məsələni də burada demək istəyirəm, bunu da deməyə ehtiyac var. Bu cür çıxışları, yəni prezidentin özünü ittiham eləyən çıxışlara şahidlik etdikdən sonra artıq mən bu qənaətə gəlmişəm ki, ölkənin içərisində müharibə dönəmində olduğu kimi iqtidar müxalifət bölgüsündən daha çox Azərbaycanın gələcək inkişafı perspektivi ilə ölkədə siyasi təşkilatlanma həyata keçirilməlidir. Hökumətin formalaşdırdığı seçkilər və təyinatlar nəticəsində Azərbaycanda bir iqtidar müxalifət bölgüsü var ki, biz 10 noyabr tarixindən sonra bu bölgəyə əsasən fəaliyyət göstərtməkdə israrlıyıq və bu fəaliyyəti göstəririk. Ancaq artıq prezidentin özünün müharibənin danışıq olması ilə bağlı təhdidə məruz qoyulmasından sonra və bu təhdidin ayrı-ayrı dövlətlərin paytaxtlarından idarə olunmasında, təşkil olunmasında müəyyən şübhələr və qənaətlər ortaya çıxdıqdan sonra mənə elə gəlir ki, biz bir qədər də ölkənin daxildəki sabitliyi məsələsinə diqqət yetirməliyik. Ölkədə yeri gələndə sabitliyin qorunması üçün, dövlətin çıxarlarını qorunmaq üçün iqtidar müxalifət ittifaqına bu zəmində məhz bu dalğada lazımlılıq, zərurət yarana bilər. Bu baxımdan mən hesab eləyirəm ki, biz bir qədər ayıq-sayıq baxmalıyıq. Ölkənin idarə olunması ilə bağlı, ölkənin inkişaf perspektivi ilə bağlı, o hədəflərlə bağlı, inkişafın tezisləri ilə bağlı bizim fikir ayrılığımız ola bilər. Amma
mövzu dövlətin mövcudluğu olacaqsa, dövlətin inkişafı olacaqsa, dövlətə kənardan paraşütçünün gətirilmə mövzusu olacaqsa, təbii ki, burada bir qədər biz ehtiyatlı olmalıyıq. Biz Prezident Əliyevdən tələb etməliyik ki, ölkədə ədalətli, legitim parlament seçkiləri keçirsin. Eyni zamanda Prezident Əliyevin konkret olaraq Moskvadan və yaxud başqa paytaxtlardan təzyiqə məruz qoyularaq hansısa güzəştlərə məcbur edilməsinə də seyirçi qala bilmərik, ona o halda dəstək vermək lazımdır. Bu baxımdan mən hesab edirəm ki, bizim içimizdəki problemlər bizim özümüz üçündür. Burada biz dartışa da bilərik, burada biz mübahisə edə bilərik, biz burada fikir ayrılığımız da ola bilər, hətta sərt dərəcədə fikir ayrılığımız ola bilər, amma başqa dövlətlərin müdaxiləsi məsələsi gündəliyə gəldikdə biz birləşməliyik, biz bütöv olmalıyıq və imkan verməməliyik ki, bizim aramıza düşmən niyyətlər, başqa dövlətlərin planları sıza bilsin və ölkədə dəyişiklik edə bilsin. Əmim, sonda istəyirəm ki, bir sual verim. Bunu verməyə bilmirəm bu suala, çünki siz həkimsiniz ixtisasca. Bu vaksinlərlə bağlı, yəni peyvəndlərlə bağlı. Sizcə biz, bu məsələdə çox fikir ayrılıqları da var. Hansı ölkənin peyvəndini daha çox istifadə eləməyimiz məqsədə uyğundur? Səhv edirəmsə, bizdə Çin istehsalı olan yəni peyvəndini istifadə Mən sizə öz fikrimi deyim vaksinlərlə bağlı. Vaksinlərin hansının yaxşı pis olması üçün klinik göstəricilər lazımdır. Yəni, bu uzun müddətli klinik sınavlardan sonra xəstələr üzərində bu sınaq təcrübələr qoyulduqdan sonra həmin xəstələr uzun müddət nəzarətdə qaldıqdan sonra onların uzaq perspektivdə hansı fəsadlara məruz qoyulduğunu müşahidə etdikdən sonra biz hansı vaksinin yaxşı olub-olmaması ilə bağlı fikir bildirə bilərik. Mən ümumiyyətcə vaksinasiyanın əleyhinəyəm. Ümumiyyətcə əleyhinəyəm, çünki bu həm oxuduqlarımız, həm müşahidələrimiz, həm mütəxəssislərin bu barədə danışdıqları açıq şəkildə göstərir ki, vaksinasiya hələ bu xəstəliyin aradan qaldırılması istiqamətində elə bir müsbət nəticələr göstərtmir vaksinasiya prosesinin bugünə qədər olan mərhələsi. Vaksinlər müxtəlifdir. Çin mənşəli vaksinlər var, Pfizer şirkətinin vaksinləri tərəflər, Ruslar Sputnik V-ni tərifləyirlər. Almanyada bu yaxında vaksin hazırlandı, Türkiyə bu yolda hərəkət eləyir. Kanadada bu araşdırmalar gedir. İsraildə də bu sınavlar, Netanyahu-nun vaksinasiya olunması ilə bağlı video görüntü yayıldı. Və yaxud da ki, dünən mən mətbuatdan oxudum ki, Kraliçanın Böyük Britaniyada vaksinasiya olunması ilə bağlı məlumat yayıldı. Vaksinasiya bu xəstəliyin özü oyun olduğu kimi vaksinasiya da bir oyundur. Mənim fikrimcə, bu ştamlar sünni şəkildə laboratoriyalarda alınıb və o həmin o ştamı yaradan laboratoriyalarda mütləq həmin vaksinlər mövcuddur. O vaksinlər nə vaxt dövrəyə buraxılacaq, buraxılacaqmı, buraxılmayacaqmı? Ümumiyyətcə, bu ştamın yayılmasında, COVID-19-un yayılmasında məqsəd dünyanı xəstə insanlardan azad etmək məqsədi güdülür. Nə qədər çinik görünsə də, bu haqqında danışılan bir artıq gerçəklik idi ki, biz bunun içərisində yaşamaq məcburiyyətindəyik, tamamilə həyatımız dəyişib. Həyat rejimimiz dəyişib, reallıqlar dəyişib, ritmimiz dəyişib, dünya iqtisadiyyatı dəyişib, dünyanın gediş-gəlişi dəyişib, böyük iqtisadi sferalar sıradan çıxıb, dünya iqtisadiyyatı çöküb, dünyada neftin qiyməti görünməz hala gəldi. Ötən ilin may, aprel, iyun aylarında bütün bu hallar hamısı onu göstərir ki, vaksinasiya özü bir prosedurdur ki, misal üçün, indi deyirlər ki, Britaniyada yeni mutasiya uğramış ştam əmələ gəlir və bu ştamın da dünyada hərəkətini müşahidə edirlər. Artıq deyirlər, Gürcüstana və İrana da artıq aşkar edilib bu mutasiyalar. Mutant versiyalar, xəstəliyin mutant versiyaları. Mən sual edirəm, axı, bu vaksinlər məhz COVID-19-a qarşı hazırlanmışdı. Mutant ştam o deməkdir ki, onun zülal kombinasiyası fərqlidir. Onun zülal kombinasiyası dəyişibsə də, mutasiya uğrayıbsa da, deməli, bu günə qədər öyrənilmiş,
bugünə qədər tədqiq edilmiş və onun əsasında, tədqiqatların əsasında hazırlanmış vaksinlər artıq o mutant versiyalara heç bir təsir göstərməyəcək. Bu o deməkdir ki, bizim bugünləri təbliğ olunan, təşviq olunan, məruz qoyulduğumuz vaksinasiya prosesi özü də bir sual doğurur, müəmma doğurur. Birinci onların dediyim kimi klinik laborator müayinələrinin nəticələri mövcud deyil, elmi mərkəzlərdə, elmi ədəbiyyatda. Bu mutasiya, daha doğrusu vaksinasiya prosesi özü verilən məlumata görə 3 aylıq və yaxud 6 aylıq nəzərdə tutulub, 6 aydan sonra belə çıxır. Bir daha vaksinasiya etmək lazım gələcək. Qiyməti hətdən artıq bahadır. Orta statistik Azərbaycan üçün, misal üçün, bu özü də həm də bir yeyinti mənbəyidir. Misal üçün, mən oxuduğum mənbələrdən görünür ki, Sputnik V 27 dollara başa gəlir. Bu təxminən 40 manatdan baha eləyir Azərbaycan pulu ilə. Elə Türkiyədən gətirilən Çin istehsalı olan vaksinlər də o qədər ucuz deyil. Onlar da 20 dollardan bir qədər artıldı qiyməti səhv etmirəmsə. Bu baxımdan bu həm iqtisadi yükdür Azərbaycan vətəndaşlarının üzərinə, həm orqanizmin buna necə reaksiya verməsi məsələsi sual doğurur. Çünki vaksinasiyadan sonra ölüm hadisələri qeydə alınıb, uşaqlarda fəsadların ortaya çıxması müşahidə edilir. Və həzm sistemində oxuduq ki, problemlər var, mərkəzi, sonsuzluq yaradır. İlk növbədə mərkəzi sinir sisteminin çox ciddi problemləri yaranır. Təbii ki, sonsuzluq problemi haqqında da danışılanlar var, həzm traktında da ola biləcək problemlər haqqında danışılanlar var. Ümumiyyətcə, çox mürəkkəb prosesdir. Mənə elə gəlir ki, ən yaxşısı bu xəstəlikdən qorunmaqdır. Bu xəstəliyə gətirib çıxaracaq o sanitar şərtlər nəzarət olunmalıdır və yaxud da yoluxanda belə bu kiməsə bir böyük bir faciə kimi görünməməlidir. İnsanlar sadəcə olaraq marifli olmalıdırlar. Xəstəliyin birinci mərhələsində, ilkin əlamətlərdə müalicəyə başlanarsa, mən tam məsuliyyəti ilə deyirəm ki, hər hansı bir fəsad xəstəliyi olsa belə, xroniki xəstəliyi olsa belə, bu istəyir şəkərli diabet xəstəliyi olsun, istəyir mərkəzi sinir sisteminin xəstəliyi olsun, başqa xəstəliklər olsun. Fərq etməz, bu xəstəlik aradan qalxır və müalicə olunur. Yaş faktorunda bu məsələdə bir təsir imkanı o qədər geniş deyil. Amma bu xəstəlik fəsadlaşdıqda, boğaz nahiyəsindən, qırtlaq nahiyəsindən ağciyərə endikdən sonra təbii ki, o deyilən faktorlar, ağırlaşdırıcı faktorlar, o səmt xəstəlikləri bu məsələdə ciddi ağırlaşmalar verir, ölüm hallarının sayı çoxalır. Əslində, mənim özümün müşahidəmə görə, biz içində olduğumuz birinci dalğa COVID yoluxması pandemiya, hansı ki may-iyul aylarında tüğyan edirdi, o dövrdəki xəstəliyin gedişatı ilə bizim oktyabr-dekabr aylarında müşahidə etdiyimiz xəstəlik arasında çox böyük fərq var gedişatında. Mənim şəxsi qənaətim budur. Mən hesab eləyirəm ki, bu artıq biz mutant versiya ilə üzbəüzük. COVID-19-unun. Əgər Britaniya indi bunu fiks eləyirsə, mən elə gəlir ki, biz o mərhələni yaşadıq artıq. Mənim şəxsi qənaətim budur. Çünki birinci mərhələdə, yəni dediyim may-iyul aylarında xəstəlik bu qədər agresiv deyildi, bu qədər can almırdı, bu qədər ağır gedişata malik deyildi, bu qədər trombozlar törətmirdi, fibrozlar törətmirdi. Xəstəlik daha az müdaxilə ilə aradan qalxa bilirdi, dərmanların daha az istifadəsini aradan qalxa bilirdi. Ancaq, misal üçün, bu payız-qış mövsümündə olan xəstəliyin gedişatı isə qanın kəskin şəkildə qatılaşması ilə, qandurulaşdırıcılar istifadə edilmədikdə letal nəticələrlə sonuclanan bir mənzərəyə şahidlik elədi. Ona görə də mən vaksinasiyanı tövsiyə etmirəm, məsləhət görmürəm. Hesab eləm ki, insanlar bundan yayınmalıdırlar. Xüsusən gənclərə bunun tətbiq edilməsi arzu olunmazdır. Biz bu dünya fəsadından, dünya bəlasından ağılla, savadla çıxmağı bacarmalıyıq. Ona görə də vaksinasiyanın nə qədər mümkünsə, hansı vaksin olur olsun fərq etməz. Qəbul etmək məsləhət deyil. Məsələn, gözləmək lazımdır ki, bu xəstəliyi yaradanlar öz vaksinlərini nə vaxt ortaya çıxaracaqlar. Bu çox mühümdür. Əsl vaksin kombinasiyası, modifikasiyası onların əlindədir. Çünki bu ştam laborator ştamdır, laboratoriyada yetişdirilib və bunu yetişdirən adamlar həm də o zamanında onun yetişdirilmiş ştamın zülalını əldə ediblər. O zülalı əsasəndə onun antizülalını, onun qarşı olan dərmanı da, o vaksini də istehsal eləyiblər. Onların əlində laborator versiyada çox güman ki var. Bəlkə də istehsal da eləyirlər, deyə bilmərəm. Ona görə biraz tələsmək lazım deyil bu məsələdə.
Əlməm, çox sağ olun. Siz sağ olun. Tövsiyələrinizə görə, siyasətdən tutmuş təbabətə qədər bir çox məsələləri əhatə edən suallarımıza çox gözəl, dolğun cavab verdiniz, maraqlı fikirlərinizi tamaşaçılarımızla bölüşdünüz. Təşəkkür edirəm. Hörmətli tamaşaçılarımız, xatırladıram ki, bizim studiyamızın qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri hörmətli Əli Əliyev idi. Sağ olun, gələn görüşlərə dək.